Pəhriz bioloji yaşınızı dəyişə bilərmi? Tədqiqatçılar pəhrizin epigenetik yaşına təsirini müəyyən etmək üçün orta yaşlı, qara dərili və ağ dərili qadınlar üzərində araşdırma aparıb. Tədqiqatda 342 qadın iştirak edib. Onların 3 günlük pəhriz sistemi, alternativ sağlam qidalanma indeksi, alternativ aralıq pəhrizi və yeni epigenetik qidalanma indeksi ilə qiymətləndirilib. Nəticələr göstərib ki, sağlam pəhriz daha gənc epigenetik yaşın azalmasını təsir edir. Yüksək şəkər qəbulunun isə əks təsirinin göstərilməsi və epigenetik yaşının artırılması aşkar edilib. Bu nəticələr sağlam pəhrizin vacibliyini və bununla bioloji yaşın azalmasını sübut edib. Qeyd edək ki, tədqiqat JAMA Network Open-də dərc olunub.